deyir ki, mən nəvəmdən narahatam. Çünki nəvəm başqa bir qadınla oğlum qoşulub qaçıb. Həmin o qadının da özünün də evladı var, eləmi? Və mənim nəvəmə işgəncə verə bilərlər dedi. Əlimizə bir şəkil düşdü. O şəkili gətirək ekranlara. Biz bu şəkildə gördük ki, demək bu sözü gedən Talih bu oğlandır, Rauf. Bu qucağındakı onun öz oğludur, Nüranədən olan. Digər üzünü bağladığımız uşaq isə digər qadından olan uşaqdır. Və biz burada gördük ki, biz onu özümüz biraz görməsin deyə etmişik. Çünki efirin öz qaydaları var. Uşağın hər iki əli qolu yaralıdır. Hətta ana iddia etdi ki, mənim nəvəmi diləndirə bilərlər. Təbii ki, bu bizdə həyəcan təbili çaldı. Və biz başladıq araşdırma aparmağa. Nə etdik? Neçə gündür Nüranə gəl əvvəlki yoldaşına. Quda Xavər xanıma, Xavər xanım gəlin, maşın göndərək, nə edək, gəlmədilər. Amma bizə videolar gəldi. Mən sizə bircə kəlmə söz dedim, Nəzakət xanım. Siz mənə burada az qalırdınız, iddiam edəsiniz ki, sən mənə pis adam deyirsən, amma mən burada heç kimə pis adam demirəm. Bura gələn hər kəsə qapı açırıq, amma... Lalə xanım... Mən deyirdim ki, danışdığınız nələrdəsə boşluqlar var. Lalə xanım, mən Quran haqqı günə and içərəm. Bax, efirə kimisə qoşun günə. O gəlin, bu evdə gəlin olanda gəlməyib. And içərəm. Bax, qoş günə. Bax, mən qonşularımı qoş günə bir dənə xaşam. Qoş hocam. Hə, qoş. Bir qonşu deyə bilər. İkinci qonşu eyni şey deməz. Bax, istəyirsən, bax, bacımı da qoş günə. Bütün qohum ərəbdəmə qoş. Bacımız da sizdə yəni deyəcək. Amma bizə xaricdə bir tək gəldi. Burana and içərəm. Vərəh vərəh and içərəm. O gəlin evdə olandı, gəlin gəlməyib evə. İnanırsan, inan da, inanmırsan, özün bilərsən. Burada mənim bilməyimdən iş getmir. Biz bunu 10 milyonun qarşısına çıxartmışıq. Mən 10 milyonun içində deyə bilərəm. Biz burada hüquqi yardımı istəmişik. Və mən həmişə bir sözü bağıra-bağıra deyirəm ki, biz haqlının yanındayıq. Bura gələn hər kəs haqlı deyil. Haqsız buradan əli boş gedəcək, haqlı buradan əli dolu gedəcək. Nəyə and içəcəksiniz? Zəkət xanım, siz bura təsir dairəsində müraciət eləmişsiniz. İstər-istəməz hər bir müraciət araşdırılır. Onun yanlış və doğru tərəfləri mütləq araşdırılmalıdır. Siz and içməklə özünüzü artıq haqsız duruma salmayın. Siz bir sonunu gözləyin, məsələn, o qədər... Bax, bax, istəyirsiniz gəlininiz nələr deyib. Deyə bilər. Hansı gəlin? Nüranə. Hansı gəlin? Nüranə. Hansı gəlin? Siz neçə gündür gəlirsiniz, deyirsiniz ki, mən ikinci gəlin evə gələn kimi, ikinci gəlini qəbul etməmək üçün, Rüfətlə də biz sizi burada haqlı saydıq. Çünki mənim də fikrim budur, ailə dağılmamalıdır. Və sizi də dedim ki, təqdirə layiqdir, alqışlayıram ki, ana mübarizə aparır və deyir, oğlumun ailəsi dağılmasın. Qoy ikinci, bugün bizə video gəlir. Oğul qəşəng ikinci gəlinlə münasibətdə, anamız da qəşəng-qəşəng çəkir, hələ bir arada bir kompliment də deyir. Onu göstərəcəm indi. Lalə xanım, mən düzdür, çəkmişəm. Ürəyimiz partladı. Düzdür, getmişim, ay, Nəzakət xanım, quzu kəsim. Axı, dedin ki... Ancaq ona mən nəyə görə qoşduğum, mən onu evdə çıxartdığım... Verim dinən burada nələr demişdin. Lalə xanım, açım, burada efirdə deyim nəyə görə mən onu evdə qovmuşam. Yox, demə. Demişdiniz ki, heç evə buraxmırdım. Mən onu heç evə buraxmamışam. Yox, dedim ki... O yazılar məndə var. Qəbul eləmədim, hətta dedi. Tamam o zaman, baxmaq istəyir sizə görüntülərə, bir reklam fasiləsi verim mən oraya görüntüləri. Nəzakət xanımın gəlini Nüranə və Xavər xanıma, qudasına iki gündür müraciət edirik, gəlmir. Nə olar? Dağ Məmmədə sarı gəlməz, Məmməd dağa sarı gedə. Biz özümüz gedək, çəkək bizə, çünki maraqlıdır. O tərəf buranı iddia edir ki, yanlış məlumatdır, bu tərəf oranı ki, günahkar odur. Getdik, getdik. Nüranəni görüntülərini görəndə ağlıma ilk bir fikir gəldi. Öncəki şəkilində gördüm çünki, heç vaxt normal bir qadın indiki vəziyyətə düşməz. Onu bu hala sala bilərlər. Birlikdə izləyək, əminəm ki, siz də mənim kimi eyni fikirdə olacaqsınız. Bu arada bir söz deyim, sonra oğlun üçün gəlmişdin, deyilmi, nəvən üçün, hardadır deyə. Yerini yazıblar, deyəcəm. İzləyək. Mənim xalam gildə bəyəndi, dedi ki,
səndən xoşum gəlir, səndən evlənmək istəyirəm. Sonra məni götürüb qaçdı. Ailə qurdum. Mən də hamı kimi xoşbəxt olmaq istədim. Mən də hamı kimi evladlarımı böyütmək, taleylə bir yerdə yaşamaq istədim. Onurumuzu böyütmək, mənim də arzularım, xəyallarım var idi. Mən onur üçün qaçıb gedirdim. Mən hər gün onur üçün xəstə olsam da düzə hamı baxıb gülür. Talih mənə dərmanlar verib püskünə qoydu. Talih gedim öz üçün haradasa kev eləyir. Mənim evladımı istədir. İstəməzdim heç bir qız mənim cünmə düşsün. Həyatda heç kimin evladını belə həyat arzulamıram. Mənim çəkdiyimi heç bir qız çəkməsin. Talih, mən səndən xahiş edirəm. Mən səndən heç nə istəmirəm. Mən onurumu qaytar. Hambal kimi mənim uşağımı istədirsiniz. Yayda mənim evimdən tartıb apardınız. Hətta mamam qoymadı. Dedi ki, Nuranə dəlidir. Amma Nuranə dəlidir. Nuranəni bu halda qoyan sənin anan oldu. Onuru məktəbə aparıb, hətta İsmaili da özüm yazdırmışdım. Kağızların dalıca da özüm getdim. Hətta onurumun paltarları yox idi. Sumkası da yox idi. Nuranəni nə tər istəyirəm, onuru da elə istəyirəm. Üç qat Nuranədən çox onuru istəyirəm. Uşağımı vermirlər də. Hara getdim, götürüb hara gedib, yerini demədilər. Gəh ora qaçırdı, gəh o kirayı apardı, bilmədim. İndi də istəyirəm, la bu saatda. O uşağı gətirsə özüm saxlayaram. Gedib özgəsinin həyətində dilənçi olaram, o uşağı saxlayaram. Yaxşı toy elədi bu uşağı, apardılar. Toyun səhərsi, bu uşaq əlindən qızıllarını öz qaynanası çıxartdı. Dedim, heç nə olmaz, olub-olub da, yağın ehtiyacı var, bu adamı götürüb də kazıb adamdır. Dinmədim. Uşağı dünyaya gəldi canbağa. Gördüm ki, bu uşaq gələndə, evlərinə gedəndə qısılır da. Dedim, Nurana, niyə yaxın durmuşsam amaya, dinmirdi. Daha gördüm ki, gözləri dolu, heç nə mənə o deymir. Yoldaşı Talih ilə gəldi, iki gün qaldılar, üçüncü gün dedi, xala, mama bizə gün vermir, gün işıq vermir. Bəs Nurana sənə heç nə demir, dedim, Nurana ağzından da bir söz çıxartmır ki, yenə deyirdi, mənim ailəmdir. Gəlirdi, iki gün qalırdı, deyirdi, yox, ay mama. Yenə bizim arvad yaxşıdır, qoy gedim ailəmi dağıtmır, göndərirdim. İki gün keçmirdi, gördüm yoldaşı ilə gecə saat 11 olurdu, 12 olurdu, gördüm qapının ağzındadır. Yoldaşı mənə hamısını xəbər verirdi ki, mama Nuranaya gün vermir, xala, incimə. Bir iş olsaydı gəlib kətdə sizin yanınızda qalardım. Bax bu çağa kimi gəlib bu haqqısa bura kimi çıxıb. Talih elə uşaqdan ötürü Nurana nə günlərə düşüb sən bilmirsən. Gətir uşağını ver özünə. Qoy balası ilə başı qarışsın. Qoy məktəbə getsin. Onun tayları məktəbə gedir. İkinci sinifə gedən uşaqdır. Hələ də o nə məktəbə gedə bilmir, nə bir şey bilmirəm hardadır. Hara aparmışsınız uşağı? Uşaqdan ötürü xəstəliyə düşüb uşağım, yorğan düşəyə düşüb. Bir dəqiqə, qoca qatil xan desin. Sən dayan, sən. Sən o gün dedin ki, bu gəlin mesaj yazan oxşuyur mu heç? O gəlin mesaj da yazır. Mənim uşağımın 200 manat pulunu da oğurlardı. Bax, bunun bacısı özü ilə evdən çıxdı getdi. Bunlar oğurlardı, anabala göstər bacısı ilə. Niyə demir onu öpürdü? Sən o gün dedin ki, nəzakət, sən o gün dedin ki, mən qorxuram ki, aparım. Mən qız dayan da bir. Adamın, adamın. Qorxuram, nədəm aparım. Mən bilmirəm bundan sonra kimə inanmaq olar. Sən elə dediyinə niyə demirsən ki, artıq bu iş baş verir? Deyir ki, qızıllarımı aşa. Mən onun qızı Cilata xanım. Mən ayaqlarımın altında ölüm. Yalvarıram. Allah eləsin. Allah, Allaha and içirəm. İstəyirsən qonşularından soruş. Düzdür, qızılları ona almamışam. Qızılları mənim ana. Bir söz deyim. Bir söz deyim. Qonşu deyir. Qonşu qonşu deyirsiz. Qonşu bilsiz nə deyir? İndi yığıb deyəcək. Bilsiz nə deyir? Deyir ki, gəlinə itin zülmün verirdilər və çox pis də döyürdülər. Oğlum xanım, bu o qız, bu xanımın Nəzakət xanım bacısı qızıdır. Yox. Xalası qızının ad günündə tanış olublar. Ha, qohum deyilsiz. Lap olmasın, qohum Nəzakət xanım. Bir gəlin bir ailəyə gəlir, gün görmək üçün. Yaxşı, o mənim başım. Onda gəlib yaxşı.
Bir de minis dairəsinə mənim o baş mini qardaşım. Siz bura gələndə nəzakət tam. Elə bir məqsədə çox şey açılmaz. Deyirsən açım mən hamısı tökmüş sandığı pambığa. Nəzakət xanım, siz bura gələn ilk gün gələn gününüzü yadınıza salın. Siz nə üçün gəlmişsiniz? Hələ bu harasıdır? Qoyublar bir rəsim. Mən insan oldum, gəlin, adam oldum. Gəlin belə danışaq. Hər şeyə daha Nalan, bir dənə Qurbanova gedim. Ayağın altında sual verim də, yaxşı sən deyirsən ki, qızıllarımı oğurladı. Arvad deyir qızıllarımı aldı. Mən demirəm, gəlinin. Nalan xanım, o qızılları o almamışam. Mən onu almamışam. O qızılları mənə anam aldı. Bir dəqiqə. Burada başqa Nalan xanım, qulaq as. O xanım deyir ki, uşaq istədilər. Uşaq istədib nə edirlər orasını başa düşmədim. Bunların hamısında iddia var ki, elə onun özündə də, gəlində də ki, tale uşağı diləndirir, işlədir, acı verir və onun hesabına digər qadını və digər qadının uşağını saxlayır. İddiadır. O gün dedi ki, qorxuram aparım uşağı diləndirər. Daha niyə demir ki, qorxuram diləndirər dediyinə? Desin ki, elə uşağı diləndiririk. Belə desin. İndi. Demədiniz, balıq xanım keçən dəfə deyirdiniz. İndi. Yo, xanım. Yo, siz. Siz mənə sualıma cavab verin. Sizin oğlunuzun bu xanımla rəsmi nikahı var? Var. Var. Bu xanımın rəsmi nikahdə ola başqa bir qadınla evlənir. Qurban olum, özü qaçdı çıxdı getdi. Ayağın altında. Kim qaçdı çıxdı getdi? Qız. Uşağın neçə yaşı var? Kimin? Kim xoş gündən gedər? Qurbanım, qulaq. Bəlidir qaça gedər. Qurbanım, qulaq. O özü ər yaxşı qadınsa, ər yoxdur. Yox, yığışdırın da bunu qurban olumu zədədən. Rahat danışın, rahat danışın. Qurban olumu yığışdırın, rahat izah edin. Nəzakət xanım. Buyurun. Ona elə bir ki, yardım kimi 100 manat pul gəlmiş. Nə oldu? Onları dedi, mən bu söz demədi. Yaxşı, onun cibindən 20 manatı götürdü. Xanım, gəlin 100-dür, 200-dür, qırağa qoyaq. Bir görüntü var. 8 yaş. Bir görüntü var. Niyə məhdudiyyət qoyur? O şəkli verin mənə. Kim? Sizin oğlunuz. Mənim uşağım öz adım ki, dənə uşaq. Baxın, uşağın bu şəklini görürsünüzmü? Qollar bütün yaralı. Qollar bütün yaralı. Yaxşı, mən əgər mən diləndirən olsaydım, mən deyim ona mən o paltarı. Mən bütün varımı dövlətimə uşaq üçün qoymuşam. Mən ikisi də qalmalıyam, ondan ötərə. İkinci evləndiyi adamla uşağı var oğlunuzun? Yox. Qadın üstündə bir uşaqladır onsuz da. Yox, o uşaqladır. Yox. Bəs o uşaqların qolunda xəsarətlər var, o işgəncə alamətlər. Baxın, bu uşaqda yoxdur. Əgər o... Budur, nəvə budur və bütün hamısı yara izləridir. Oğlunuzu narda saxlayır. Mən bilmirəm, valla bilmirəm. Onda necə siz gəlib onu axtarırsınız öz oğlunuzda nə vərdir? Mən evladımı axtarmalı deyilə. Evladınızı axtarmaqda haqlısınız, yerini deyəcəm indi. Hədə buluğa çalışmışdır. Bir sən nə bilirsən ki, oğlum diləndirir. Mən bir söz deyəcəm. Yox, deyir ki, qızıllarımı deyir, almışsınız, qızıllarımı da ətəririm. Siz nəyə görə ilişdiniz, qızılda qaldınız? Adam, siz nə danışırsınız? Qızın qızıl kimi həyatı əlindən alınıb. Siz nə danışırsınız? Gəlin. Qulaq as, Nailə xanım, qulaq as. Uşaq dünyaya gələndə mənim imkanım olmayıb, evim yanıb, qızılları satıb o uşağı yolunda qoymuşam. İnandın Allah, inandın Allah. O sizi nənəli borcunu, onu düz etmişsin. Yox, mən başqa şey, siz. Mən aydan deyirəm, aydı siz deyirsiniz ki, yox. Yalandan deyil, qızılarımı deyil, satıb. Yox, burada kimsə yalan danışmaz. Nəzakət xanım, emosional davranmayın. Biz bir söz deyim, birinci sakitləşin, bura efirdir. Efirin öz etik normaları var. Bir dəqiqə. And içmə, bax, bir dənə saxlayın bunu, saxlayın. Bu görüntünü saxlayın. Sizə açıq, aydın şəkillər. Nəzakət xanım. Nəzakət eləsən, mən onun bütün hüquqlarını müdafilə bərk eləyəcəm. Qadının eləmi, Nuranənin. Mən onlara onsuz da demişdim ki, gəlin, sizə buradan hüquqi yardım verim. Gəlmədi, indi bir söz deyim sizə. Yadınızda da o gün sizlə birlikdə səs edirdim, çağırış edirdim ki, gəl. Necə gəlsin? Əli əsri xəstə deyə, yataq xəstə. İndi bir söz deyirəm, yox, indi bir söz deyirəm. Hamıya gün kimi hər şey aydın olsun deyə, şəkillər danışsın, mən susum. Qızı yaxşı gördünüzmü? Bəli. İndi mən əməkdaşlardan xahiş edirəm, Nicat, Elnurə, məni eşidirsiniz. Onun bir, Nuranənin bir əvvəlki vəziyyətini də verin. Hamı görsün ki, söhbət nədən gedir.
Yox, Lalə xanım. Yox, yox, bir dəqiqə, bir dəqiqə. O biri şəkilləri də verin toyda. Onun o gözəl-gözəl şəkillərini mənə. Bir xahiş edin. Bax, niyə, nəyi gözəl deyil ki? Oğlun alanda gözəl idi, indi bəcərləşdi. Onu mən gözəlləşdirmişəm də orada. Mən psikayla olmuşam. Növbəti şəkil. Növbəti şəkil. Bax, nəyi pis qızdır? Makyajsız. Bugün belə Əli Əsən gəlinə bənzəmir. Özündən çox inamlı, etibarlı gör. Bax. Mən pis qaynan olmuşam ki, onu aparmışam onun yanına. Ay. Kül bura, kül bura, kül bura. Yoxdur. Hə? Nəyi? Biz qızılı satıb aparmışam. Yox, nəyim var, satmışam. Nəyim var idi? Özümü. Nəyə? Nəyə, nə satmışam? İşləmişəm, nəyim işləmişəm. Və gəldik çıxdıq. Qapısını dilənib süpürüb silmişəm. Və gəldik çıxdıq Ənəsə. Oğlun hardaydı ay bacı? Sənin oğlun hardaydı? Sən burağa olan oğlunun burasını olsun. Hər bir də. İndi bir söz deyim sizə. Telefon, qaynar xət heç susmur. Heç susmur. Bütün İsmail ayaqdadır. Bütün Bakı ayaqdadır. Xaricdən fasiləsiz zənglər var. Mən videonu bizə göndərənlərə təşəkkür edirəm. Biz gəlib çatırıq yekuna. Videonu təqdim edirəm. Bununla sağollaşırıq. Müzakirəsini sabah davam etdirəcəyik. Sabah çoxdandır bəhbəhlə axtardığınız oğlunuzu bura gətirməyə çalışacaq. Gəlin görüşün oğlunuzla. Və mən gəldiyi andan qəbul etmədim, mən dedim ki, mənim gəlinim Nuranədir, mən dedim ki, sən ikinci ilə ola bilmərsən, amma sən demə və lakin gəlin yelləncəkdə yellənir, evdə döyüş meydanı, izləyin. Gözüm ayrıca. Aha, aha. Ne yapın? Aa, bəli, onu atana həqiqətən sağ olsun. Çünki bir çox məqamlar... Bərək Allah deyirəm mən də. Çünki olmasaydı bir neçə məqamın üstü açılmazdı. Başqa videolar da var. Bunların hamısını sabah təqdim edirəm. Talihi də sabah burada gözləyirəm. Talih elə paytaxt Bakıdadır. 7.